Zəlil vənəpiratsiya. Ukrayna sılaqlı qüvələri Qırım yarmadasına puallarla hücuma keçib. Bu barədə Rusiya müdafiə nazirliyinin sözçüsü general leytinant İqor Kanaşenkov məlumat verib. O bildirib ki, hücumun qarşısı alınıb. Ümumilikdə 10 puə məhv edilib. Qeyd edək ki, daha əvvəl Ukrayna prezidenti Volodimir Zelenski bildirmişdi ki, müharibə Qırımın azad olunması ilə başa çatacaq.